Azər Quliyev, Fərqan Əliyev, sonra Qulam Sadə, neçə, üç-dörd nəfər nəvindir. Biri gəlmişdir evimizə, tanıyıram. Mən maraqlanmıram. Xeyr, tanımırıq. Gəlib nəsə təbliğat? Çox ediblər. Kimlər məsələn gəlib ediblər? Nə bilim, o qədər var ki, adlarını tanımaq olur ki, çoxdur. Nurani Quliyevanı tanıyırıq, Sərdar Cəlaloğlunu tanıyırıq, sonra hürü-hürü. Azər Quliyev tanıyıram, Yusif tanıyıram. Bir də Elcan. Yox, oğlum. Pardon, siz kimlərin nə orkestr edəcəyini deyirsiniz? Yox, yox. Gəlibdir sizdə təbliğat, təşkil, kampaniyası var, yaşadığınız yerdə? Yox, heç. Elə bir dənə Ülvi Quliyevi. İnanırsan, qədir, səhər çıxıb işə gəyirəm. Axşam bir yatmağa gəlmək, heç kimi üzün görmürəm. Sərdar Cəlaloğlu, Yasamal dairəsindən verib. Obusları da bilirdim, ama yadımdan çıxıb. Maraqlanmamışam. Laf dizində qalsa. Niyə yalandan deyim, kim belədir? Tanıyıram, ancaq adlarını dəqiq deyə bilmərəm. Biri Sərdar Cəlaloğludur, o. Biri Azər Quliyevdir. O bir oğlanın adı, vəkildir, yadımdan çıxıb anı. Yox, tanımıram, tanımaq da istəmirəm. Ya bundan qabaq deyib, sıxmanın nə qaşı, bundan nə qalacaqdır. Bəli, tanıyırıq qabaq. Kimlər tanıyırsınız? Elşən müəllimi. Başqa? Başqa... Seyfəlov, Yusif. Allah tanımıram. Belə bir çıxmasın. Gəlib təbliğat təşviqat kampaniyası aparıblar sizin yaşadığınız ünvanda məsələn? Yox. Bəs parlament sesiyyərinə vaxt keçirəcəyini bilirsiniz? Bilmirəm vallahi. Yox, qardaşım. Tanıyıram mən. Kimlər tanıyırsınız məsələn? Babək Bayramov. Bizdə Cavid müəllimdir. Kəlbəcər rayonundan. Hə, o birilərindən də yenə var da tanıyıram. Yox. Ümumiyyətlə, yəni, bilirsiniz parlament seçkilərinə vaxt keçiriləcək? Nə vaxt keçiriləcək? Ayın gələn ay, əvvəli, 8-i mi, 9-u mu belə? Bəs indiyə kimi bu namizədlərdən kimsə gəlib, təbliğat kampaniyası aparıb? Heç biri. Mən indiyə kimi Azərbaycanda deputat tanımıram. Niyə? Çünki gəlirlər, baxar kimi çəkində qurbamsan. Gəlirlər, seçilirlər, Azərbaycan vətəndaşlarını saymırlar. Buradan deyirlər, oradan deyilən əməl olmurlar. Bu, cənab prezidentin dediyinə əməl eləmirlər. Çünki yayınırlar, cəmatı aldadırlar. Gedirsən qəbuluna, and olsun Allahın birinə qəbul eləmirlər. Qaçırlar, ora, bura. Kimə deyək, dərdimizi kimə deyək? Qətiyyən, indiyənə kimi də tanımamışam. Gəlib nəsə sizin yaşadığınız ünvanda təbliğat təşviqat kampaniyası? Qətiyyən, onlar özünə sığışdırmaz elə şey. Cəmaata gələ söhbət eləyə, özünü tanıda. Bəs parlament seçkilərində orkestrləyəcəyini bilirsiniz? Ayın 9 olsun gərək. İştirak eləməyə fikirləşirsiniz seçkilərdə? Yox. O da qulaqdan qulağa eşitmiş, amma bir yerdə görməmiş, amma ayın 9-u. Bəli, tanıyırıq. İqbal Ağazadə. Belə pis çıxmasın, hə? Kimləri tanırsınız məsələn? Qaynımın yolda işte. Yox, tanımırım. Heç tanımaq da istəmirəm.